Gördüğünüz kimi Abel Mehramov'un restoranında, Mona Lisa restoranında toy şenliği təşkil edilib. Müştərilərin sollarıdır. Bir dəvətçilər də buradadır. Bir arasında toydur. Bakı Dövlət Universitetinin sabiq rektoru, keçmiş deputat Abil Məhərrəmova məxsus Mona Lisa restoranında keçirilən toya görə Daxili İşlər Nazirliyi hərəkətə keçib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov Qafqaz İnfoya açıqlamasında bildirib ki, İyunun 11-də Nərimanov rayonunda yerləşən Mona Lisa restoranında toy keçirilməsi ilə bağlı məlumat təsdiqini tapıb. Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən müvafiq araşdırma aparılıb. Müəyyən edilib ki, İyunun 11-də saat 7-dən axşam saat 11-in yarısına dək müddətdə az sayda qonağın iştirakı ilə toy mərasimi keçirilib. Restoranın müdürü Şəmsi Şıxıyev 4000 manat cərmələnib. Administrator Musa Balazadə barəsində də protokol tərtib edilib. Onların hər ikisi barəsində inzibati xətalar məcəlləsinin 211.1-ci maddəsi ilə protokol tərtib olunub. Toy iştirakçısı olan təxminən 20 nəfərə xəbərdarlıq edilib və xüsusi karantin rejimi dövründə belə mərasimlərin keçirilməsinin yol verilməz olduğu bildirilib. Müştərilərin sollarıdır. Dəvətçilər də buradadır. Bir arasında toydur.